Azərbaycanda həqiqətən də İran şəbəkəsi işləyir. Həqiqətən də İranın Azərbaycanda müəyyən məkanları var və Azərbaycan dövləti, Azərbaycan dərin dövləti artıq bunun üzərindədir. Bu məsələnin arxasındadır. Təmizləmə siyasətə aparılır haqlı olaraq və onlar yavaş-yavaş ölkədə təmizlənir və məhdudlaşdırılır. Buna alternativ olaraq İran da öz ərazisində süni şəkildə belə bir faktları ortaya qoymaq istəyəcək. Ona görə də bu və buna bənzər hadisələr orada gözləniləndi. Yəni bu həddindən artıq gözlənilməz hadisə kimi bizdə assosiasiya doğurmur. Bu hadisələr Azərbaycanın alternativi ola bilməz. Yəni, oxşarı da ola bilməz. Çünki burada situasiya tamamilə başqa cürdür. Çünki bu da faktdır ki, indiyənə qədər biz İran dövlətinə həmişə dost yanaşmışıq, həmişə regional böyük dövlət kimi hörmət eləmişik, həmişə ortaq tariximiz var, din birliyimiz var, milli mənəvi dəyərlərdə bizim xeyli dərəcədə çarpazlaşan nöqtələrimiz var. Hətta dövlətçilik məsələlərində bizim bir üst-üstə gələn məqamlarımız var, tarixi şəxsiyyətlər var ki, hansı ki, onların da biraz şəriklik məsələləri meydana çıxır. Yəni, bizi İranla çox şey bağlayır. Amma Tofiq müəllim, bu bir faktdır ki, insanlar arasında olduğu kimi, dövlətlər arasında da bu belədir. Zorla məhəbbət olmur da. Yəni, biz nə qədər buna doğru getdik, nə qədər güzəşdə getdik, nə qədər bunu elədik, amma alınmır bu şəkildə. Ona görə də, bu gözlənilən idi. Yəni, belə bir şey. Amma özünü böyük adlandıran dövlətin bu cürə cılız vasitələrdən istifadə etməyi çox belə ironiya doğurmalıdır əslində. Həm də təəccüb doğurur. Təəccüb doğurmalıdır. Yəni, nə dərəcədə gözlənilən idi, o dərəcədə də həm də gözlənilməyəndir. Yəni, nəyə görə? Məsələn, böyük dövlət olaraq İrandan mən daha çox təhlükə gözləyirəm. Nəinki belə bir cılız, belə bir çox ötəri, belə bir quraşdırılmış təsiri bağışlayan belə bir aksiya, belə bir hərəkət. İndi söhbətimizin irəliyən dəqiqələrində mən onu da münasibət bildirəcəm ki, İran dövlətinin bizim üçün ən böyük problemi Azərbaycan dövlətçiliyinə dair onların səsləndirdiyi fikirlərdir. İran dövlətinin Azərbaycan dövlətçiliyini hərdən bizim arzu etmədiyimiz şəkildə hallandırmağı, Azərbaycana özünün Aran bölgəsi kimi baxmaq, Şirvan bölgəsi kimi baxmaq, nə deməkdir bunlar? Necə ola bilər bunlar? 5000 illik tarixi olan bir dövlətinə necə bu dildə danışmaq olar? Bunun hansı tarix kitabından bunu silə biləcəkdir? Hansı tarixi inkar eləyə biləcəkdir? Axı, burada tarixi faktlar var, burada kifayət qədər sənədlər var, burada kifayət qədər tarixi şəxsiyyətlər var. Şəxsiyyətlər üzərində qurulmuş, bildiyiniz kimi, tarixin müəyyən bir məqamında, müəyyən bir dövründə şəxsiyyətlər hətta tarixi hadisələrdən önə keçir və o tarixi şəxsiyyətlər orada varsa, onların fəaliyyəti nələrsə özündə ehtiva eləyirsə, onu necə inkar eləmək olar? Əlbəttə ki. Ona görə də Azərbaycan dövlətçiliyində kifayət qədər tarixi şəxsiyyətlər var və onlar məhz Azərbaycan nəsilli insanlardırlar. Siz təsəvvür eləyin ki, Şah İsmayıl Xətainin 1501-ci ildə qurduğu dövlətdən əvvəl bizim hələ gör nə qədər dövlətçiliyimiz var. Bunlar heç o Şah İsmayıl Xətainin dövrünü də saymaq istəmirlər.